idarəmizdə yəni suarma yəni işlərinə əvvəldən çox layiqincə başlanmış. Lakin deyərdim ki, Kür çayında səviyyənin bu yaxın zamanlarda çox kəskin düşməsi idarəmizdə müəyyən çətinliklər yaratmışdır. Lakin bu çətinliklərin qarşısı idarəmiz nasos stansiyaların borularının 30-dan artıq nasos stansiyanın borularını uzadaraq Kür çayına suyun səviyyəsinə çatdırmış və bundan sonra da nasoslar işlədilir və suarma mütəşəkkil surətdə aparılır. İdarənin demək olar ki, 88 ədəd nasos stansiyası var, onlarda 196 aqregat var. Bunlar hamısı böyük rəqəmlərdir, yəni bunları biz yəni çalışırıq ki, vaxt daşırı işləsin və normal su ilə təmin olunmağına köməklik göstərsin. ...17 hektar əkin sahəmiz var, onun 6 hektarı taxıl, 5 hektarı pambolçu nəzərə tutub, qalan hissəsi yoncadır. Hal-hazırda taxılda suvarma gedir, pambuq alatı qutarmaq üzrədir, yonca suvarlı qutarır. Suvarmada problem yoxdur, biz su mənbəyi Qaraqoz kanalından götürürük, Qaraqoz kanalından Latok kanal vasitəsilə sahəyə gəlir.